Mənə güvənirsən də yəqin ki, Zümrüt. Təbii ki, təbii ki. Özün də gəl əyləş yanımda. Təbii ki deyən, ikinci təbii ki sözündə açdı biraz səsin. Təbii ki. Onun kodunu Zümrüt açmadan aça bilərsən, qardaş. Əslində açmaq bilməzsin kodumu. Bir gün onu da eləyəcəm. Beşinci kod. Bu seçiminle razısan, yeniden atmak istiyorsan müzəri. Heç vaxt, hayatım boyu bir attım, ikinci defa atmamışam. Etmeyeceksen. Bilirsən mi bu kartlarda ne yazılıb? Bilmirəm. Üstünde mi entelisi? İndi bakacağız. 1, 2, 3, 4, 5. kart. Sən bu kartı seçtin. İstəyirəm özün götürüb baxasan o karta. Bu kartta bayağıdan biz mövzu uğur danışırıq. 2020-ci il bizim qələbə ilimiz olub. Bu kartlarda bizim Qəhrəman Azərbaycan ordusunun 30 illik erməni işğalından azad etdiyi şəhərlərin adı yazılıb. Hər kartda bir şəhərin adı var və sən 5-ci kartı seçdin. Zəhmət olmasa o kartı götür və baxaq sən hansı şəhəri seçmisən. Ay, göstər tamaşaçılara, kameradan görsünlər. Kəlbəcər. Kəlbəcər bizim ən gözəl məkanlarımızdan biridir. Bəli, qarda yağmıyor. Qızıl yataqları olan Kəlbəcər. Zümrüt, indi diqqətli olaq. Kartı səndən geri istəyəcəm və qoyuruq yerinə 5-ci kart. Və sizin gözünüzün qarşısında mən başlamazdan öncə mənim telefonuma yox, Zümrüdün telefonunda bir qeyd elədim. Düzdürmü? Və istəyirəm sən indi ehtiyatla telefonunu götürəsən və onun ekranına baxasan. Görək orada mən nə qeyd etmişəm. Nə yazılıb? Kəlbəcər. Kəlbəcər. Zümrüt, sənin qarşında 6 seçim var idi. Bu kartlarda Füzuli, Cəbrayıl, Qubadlı, Şuşa və Zəngilan yazılmışdı. Və sən məhz Kəlbəcəri seçdin. Belə mən də bir baxım, görüm təyətdən. Wikipediyada açıb qoyub hazır Kəlbəcəri. Allahım, yarabbim, doğrudan da bu. Necədir? Bravo, bunu ancaq alqışlamağa dəyər, valla. Cahardan bildik ki, mən 5 atacağım. 6. Kamera onu da göstərsin, sonra deməsinlər ki, zəhər ancaq 5 atır. Mən ümumiyyətlə, unuda bilmirəm də, Ruslanın etdiklərini unuda bilmirəm. Heç yadımdan çıxmır, Zülfiyyə xan babayı və Ədalət Şükürov ikilisi. Yadımdadır mı?
Hə, salam. Azdır. Doymadım imam. Yaxşı, fikirlərimi də oxu da. Məsələn, mən nə düşünürəm qonaqlarım hazırda? O bizdə var axı. İnstagramda yazan tamaşaçılar kimi davranırsan indi, amma sənin fikrindəkiləri bəlkə magazin verilişinə sonra deyərik. Məncə tamaşaçılar açıqlamayar onlar. Aramızda qalsın. Sən ki, magazin verilişi olacaq. Aramızda qalsın. Bu artıq özü mənim üçün böyük bir şok oldu. Maşallah, doğrudan. Ruslan, bir ildir görüşmürük. Haradan bilirsən ki, nələr olacaq, nələr bitəcək? Zümrüt qeyd elədiyim kimi, mentalizmin bir çox qolları var. Fikirlərin oxuması var, fikrə təlqin etmək var, fikri yönətmək var. Məsələn, ad çəkməyəcəm təbii ki, yanvar ayının əvvəlində mən iki fərqli kanalda, iki fərqli verilişdə oldum və bunu qəsdən etdim ki, artıq tamaşaçılar görsünlər nə mümkündür və hər iki aparıcının beyninə fikir müdaxiləsi edərək onlara 58 rəqəmini seçdirmişəm. Səndə isə bu metodika isə... Deməli, sən onu özün mənim beynimə, ağlıma daxil edirsən ki, mən onu seçməliyəm. Bəli, bu metodika isə fərqlidir. Bu, öncə görücülük adlanır. Yəni, hadisələri bir-iki addım qabaqlamaq bacarıq adlanır. Yəni, mən bu hadisəni bir-iki addım səndən qabaqda görürəm. Yəni, ehtimal nəzəriyyəsi ilə gedirsiniz də, belə deyək. Bu, artıq ehtimal deyil, demək olar ki, dəqiqdir. Və 99%-lərdə mən bunu alındırıram. 1% olur ki, təsarəyə alınıram. Mən heç unutmuram ki, 100 nəfər idi də, 100 tanınmış müğənninin arasından bir rəqəmi seçdirib mənə o şəxsi tapdı, röyaydı. Röyaydı, hətta əlində kart da vardı, şəhər də var idi. Paris idi, yoxsa nə idisi? Bəli, təsəvvür edin, şəhər Paris seçdik. Müğənni də röyə çıxdı və konvertin də, zərfdən də nə çıxsa yaxşıdır. Parisin görüntüsünün qarşısında röyə Ayxan. Ay Allah. Çox, yəni o günlə doğrudan. O, sənin fikirlərinə müdaxilə edir ki, sən o rəqəmi seçəsən. O, başqa metodikadır. Buradakı metodika isə mən məhz ondan istifadə eləmədim ki, tamaşaçılar deyirlər ki, öncədən razılaşmışsınız, danışmışsınız. Ona görə zərdən istifadə elədi ki, zərin 6 üzü və 6 ədəd kart. Burada isə hadisələri qabaqlamaqdır. İstedaddır da, istedad. Bax, istedad və qabiliyyətlər uğurlu olan insanların əlində olan ən böyük şansıdır.